Salam değerli izleyicilerimiz, değerli dostlarımız. Hər birinizi salamlayıram, hər birinizi xoş gördük. Bugünkü çəkilişimizdə inşallah bütün izleyicilerimizə Çinci zəminin içindən olan görüntüsünü göstereceğim inşallah. Çəkilişimizi sona qədər hər kəs izləsin. Çinci zəminin içində də bak görürsünüz nə qədər insanlar gəlir. Hamı Çinci zəmini yad edir burada. Hamımızın borcumuzdur ki Çinci zəmini yad edir. Biz bu qapıya bir dəfə gəlmişdik. Bu qapıya da gələndə bir dəfə yəqin bilirsiniz Çinci zəminin qardaşı rəhmətə getdi. Sonra qardaşı qızı rəhmətə getdi. İndi isə əfsuslar olsun ki Çinci zəminin özünü son mənzilə yola saldıq. Allah ailəsinə səbir versin. Allah yaxınlarına gözüm versin. Günləri də dedim çəkilişsiz qalmayaq, ona görə sizə bir çəkiliş dedim göstereyim. Allah məkanı cənnət eləsin Çinci zəmini. Badunən o şəkili çəkən rəqamımız da bax buydu. Sağ olsun, bu da kanalımıza köməkdir. Həmişə kanalımızı izləyir, baxır. Allah canını sağ eləsin. Bax həmişə Çinci zəmin bizim kanalı izləyirdi. Sən də bax həmişə bax bizim kanalı izlə çəkilişlərimizə. Mekanı da cennet olsun. Dostlar abone olmağı unutma. Kanalımız bizimle olsun. Allah kömüğünüzü. Allah canını sağ eləsin. Bəli, değerli dostlar, çəkilişimizi izleyin. İnşallah bugün görüntülərimizi sizlərə təqdim edəcəyik. Allah qoysun. O bu qədər insan. Bugünkü gün Çinci zəminin belə deyək üçü mərasiminə gəlibdi. Allah gələn insanların da hamısının əlin qolun var eləsin, ayaqları var olsun, gələn ayaqları şadlıq aparsınlar. Bax bu Çinci zəminin dəfn mərasimindən çəkiliş çəkməyimin həmçinin videolarımıza baxan izləyicilərimizin sayının çox olmasını nəzərə alaraq elə buradan izləyicilərimizə müraciət eləmək istəyirəm ki, əgər Çinci zəminin 7-sinə kimlər ki gəlmək istəyirsə ayın 22-si günü Çinci zəminimizin 7-sidir. Gəlmək istəyən izləyicilərimiz məndən əlaqə saxlasınlar. Bakı ərazisindən kimlər ki gələcək, maşın təşkil eləyəcəyik. Dünənləri danışmışıq bu barədə. Bakıdan bir dənə maşın tutacağıq biz. Kanalımızın izləyicilərindən, bax bu videonu izləyən izləyicilərimizdən kimlər gəlmək istəyirsə, yəni problem yoxdur. Maşın özü gətirəcək də, aparacaq da. Siz bir dənə bizlə əlaqə saxlayın, biz sizə deyəcəyik saat neçədə hardan götürəcəklər sizi. Bir də dəyərli izləyicilərimiz Şəhid Xəqani qardaşımızın qardaşı Royal qardaşımızla danışdıq. Cəllabaddan Nərmin anamız gələcək. Sonra Xəqani qardaşımızın qardaşı Royal qardaşımız da Çinci zəminin dəfn mərasimində iştirak edə bilməsə də 7-sində inşallah deyir ki burada olacaq. Bax elə Çinci zəmimizin gözəl dəyərli övladlarından biri Orxan qardaşımız da buradadır. Mən də elə 3 gündür burada həmişə onların yanındayam. Orxan qardaş, sən bir dəqiqə vaxtını alım. Allah sağ kömək olsun. Allah canınızı sağ eləsin. Axır qəminiz olsun qardaş. Çinci zəmi həqiqətən hər birimiz üçün dəyərli olan bir əmidir. Bizim də borcumuzdur ki, günləri Çinci zəminin sizin ailənizin yanında olaq. Allah səbrinizi versin. Allah kömək olsun qardaş. Elə izləyicilərimiz də çox görmək istəyirdi sizi. Allah razı olsun. Hamımız Allah razı olsun. Allah kömək olsun. Allah cənnətinizi rəhmət eləsin. Amin Allah. Amin, amin qardaş. Amin. Allah razı olsun. Allah kömək olsun. Sağ ol. Sağ ol qardaş. Çox sağ ol. Allazi tafirruna minu fa'innahu mulaqikum ثم تردون إلى عالم الغيب والشهادة وينبئكم بما كنتم تعملون يا أيها الذين آمنوا إذا نودي للصلاة من يوم وصلوا على ذكر الله وذروا البيع ذلكم خير لكم إن كنتم
ta'lemun Ayda gudiyete salatu fantaşiru fil ardı وابتغوا من فضل الله واذكروا الله كثيرا لعلكم تفلحون. Değerli dostlarımız, bu günləri həm də Çin zəminin ruhuna ehsan verilir. Allah verilən ehsanları qəbul eləsin inşallah. Allah əziyyət çəkən, köməklik göstərən hər bir kəsin köməyində dursun, canları sağ olsun. Bu günləri bu qapıda əziyyət çəkən, Çin nizaminin xatirəsinin yad olunması üçün burada olan hər bir kəsə təşəkkürümüzü bildiririk. Allah hər birinin canını sağ, ömrünü uzun eləsin inşallah. Bu günlərdə hamımızın borcumuzdur ki, burada Çin nizaminin dəfn mərasimində hər kəs iştirak elədiyi kimi, bax o bir günlərdə də Çin nizaminin, bax burada dəfn mərasimindən sonraki məclisində də hər kəs iştirak eləsin. Allah hər kəsə kömək olsun. Allah qəbul eləsin, ana. Allah köməyinizdə olsun. Amin, Allah. Kesin, ne kuş kesin, Allah kabul edersin. Bəli, dəyərli izləyicilərimiz, günləri də dedim elə bir çəkilişi hala buradan götürək, çəkilişimiz buradan olsun Çin nizaminin. Allah məkanını bir daha cənnət eləsin, Allah yaxınlarına, ailələrinə səbir versin. Həqiqətən Çin nizami hər birimiz üçün dəyərli olan bir insan idi. Bax elə Çin nizaminin qardaşı da həqiqətən elə Çin nizamiyə də çox oxşuyur, həm danışığı, həm özü. Allah kömək olsun, Allah səbir versin bir daha yaxınlarına, ailələrinə. Dəyərli izləyicilərimiz, gözəl insanlar. Bir gün də bax bu çəkilişi sizlərdə olmağını istədim. Bu çəkilişdə baxmağınızı istədim. Elə ona görə də çəkdim bu çəkilişi. Allah hər birinizin bir daha köməyiniz olsun. Allah canınızı sağ eləsin. İnşallah bir günləri Göyçaya yola düşəcəm. 3 gün indi. Allah xoşlar olsun, mən də burada olduğum əlimdən nə gəldi, əlimdən gələni elədim. İnşallah 7-sində də burada olacağım. Allah qoysa, bir borcumuzdur hər zaman daim yad eləmək, Çin nizaminin ailəsinin yanında olmaq. Hamımızın, elə həmçinin də mənim borcumdur. Bir daha xatırladıram videomuzun axırında ki, kimlər Çin nizaminin 7-sində olmaq istəyirsə, ayın 22-si olacaq. Bakıdan gəlmək istəyən izləyicilərimiz üçün də maşın
təşkil olunacaq. Kimlər istəyirsə, kimlər gəlmək istəyirsə, kanalımızın əlaqə nömrəsini bax aşağıdan yazdım. Bu əlaqə nömrəsi ilə əlaqə saxlasınlar. Mən inşallah Bakıdan saat neçədə maşın hardan çıxacaq sizə məlumat verəcəm. Allah bir daha ömrünüzü uzun eləsin. Allah bir daha kanalımıza pis gün yaşatmasın. Çinli zəminin də məkanı cənnət olsun. Həqiqətən hər birimiz üçün elə bizlər üçün böyük bir itki oldu. Çinli zəmini itirmək hamımız üçün dəyərli olan bir əziz insan itirdik. Allahdan sadəcə hər birimizə, yaxınlarımıza, doğmalarımıza səbir, dözüm diləyirəm. Allah hər birimizə kömək olsun inşallah. Allah bir daha Çinli zəminin məkanını cənnət eləsin.